Salam hörmətli və dəyərli kanal izləyicilərimiz. Bu gün mən sizə Masazır qəsəbəsində 5 sot torpaq sahəsində 3 otaqlı şəxsi tikili həyət evi seçib təqdim edirəm. Bura darvaza hissəsidir. Burada bağça hissəsidir evin. Gördüyünüz kimi geniş bir boş sahəsi qalır. Burada evin ön hissəsidir. Masazır ərazisində yerləşir. Hündür ərazidədir. Sənəd torpağın çıxarışı var. Qazı, suyu, işığı, kanalizasiyası daimidir. Baxın, belə bir həyət yan sahəsi var. Ev 11 daşın üstündədir. Burada maşın saxlamaq üçün bisetka hissəsi var. Maşını qıraqda saxlayıb burada oturub durmaq da olar. Həyətə heç bir kənar şəxslər görsənmir. Yəni kənardan həyət görsənmir. Ev tam təmirli vəziyyətdədir. Çox genişdir, şəxsi tikili evdir. Otaqlar kifayət qədər genişliyi var. Baxın, buradan sizə həyət yan sahəsini bir daha göstəreyim. Belə bir həyət yan sahəsi var. Evin dörd bir tərəfi açıqdır. Buradan daxil olaq evin altı ilə mən sizi yaxından tanış edeyim əziz izləyicilərimiz. Artıq əşyaları yığmaq üçün gözəl bir şərait var burada. Baxın, evin kombisi evin altına yığılıb. Sağda bir otaqdır. Hətta mərtəbələr arası deyəsən monolit betondur. Bəli, betondur bura, gördüyünüz kimi. Betondur mərtəbələr arası, mən heç orasını bilmirdim. İndi gördüm buranı. Çox keyfiyyətlə dikilmiş evdir. Buranı da yerini təşkil edib. Baxın, belə bir şərait qurub burada. Yəni şəxsi ev istəyənlər üçün tam ideal bir variantdır. Burada da ehtiyat su çəni var. Yəni sular burada bir gündən bir gəlir. Amma evdə suyun kəsilməsi hiss olunmur. Çünki çənə dolur, çəndən də vurulur evə. Qalxaq evin otaqları ilə mən sizi yaxından tanış edeyim. Bizi izləməyə davam edin. Əziz izləyicilərimiz, biz evin girişindəyik. Baxın, belə bir geniş girişi var. Bildiyimiz kimi altı monolit betondur. Üstündən pol vurulub, taxta vurulub, laminat deyil. Burada şkaf yığılıb, paltar asmaq üçün, ayaqqabı qoymaq üçün şkaf var. Burada bir kombi radiatoru var. Sol tərəfdə yerləşir evimizin qonaq otağı. Qonaq otağının iki işıq düşən pəncərəsi var. İndi pəncərənin qabağını pərdə örtür. Amma çox işıqlı bir pəncərəsi var. Hər iki pəncərə öz həyətinə baxır. Şəxsi ev istəyənlər üçün tam ideal bir variantdır. Yəni bundan o tərəfə bir ev, inanmıram ki, sizin qarşınıza çıxsın. Dörd bir tərəf qoşa daşdır. Mərtəbə arası monolit betondur. Bir mərtəbə evlərdə monolit beton hər dəqiqə olmur. Otaqlar kifayət qədər genişdir. Otağın hündürlüyü kifayət qədərdir. Telefonu, interneti var. Deməli, bir yataq otağı buradadır. Bir yataq otağı da buradadır. Qapılar da, baxın, göstərim sizə. Təzə qapılardır, normal. Yəni, keyfiyyətli qapılardandır. Burada uşaq otağıdır. Bu otağın da pəncərəsi evin öz həyətinə baxır. Bu evdə, yəni pəncərə problemi yoxdur da. 5 sot torpaqdır, maşallah olsun. Qardaş bütün incəliklərə fikir verir. Hamamın tualeti də ayrı-ayrılıqdadır. Bura evin ayaq yolu hissəsidir. Və bura evin hamam hissəsidir. Duş kabin var. Yüksək səviyyədə çox səliqəli saxlanılıb. Səliqəli də təmir olunub. Keçək evin mətbəxi ilə mən sizi yaxından tanış edeyim. Deməli, 2 yataq otağı, zal, mətbəx və hamam tualetdən ibarətdir. 11 daşın üstündədir. Qiyməti də sonda sizə deyəcəyəm. Əziz izləyicilərimiz, biz evin mətbəx hissəsindəyik. Evin son otağı mətbəx hissəsi. Mətbəxdə gördüyünüz kimi divan, stul qoyulub. Mətbəx mebeli səliqəli saxlanılıb. Yeni kimidir. Bu otağın da pəncərəsi həyətinə açılır. İşıq düşən pəncərəsi var. Əziz izləyicilərimiz, bu gözəl evin qiyməti 119.000 manat təklif olunur. Real müştəri olsa, gəlib evə baxdıqdan sonra qiymət barəsində danışıb razılığa gəlmək mümkündür. Telefonla zəng edib qiymət soruşmayın. Qiymət 119.000 manat təklif olunur. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.